Aktyor İslam Mehrəliyev Aksana Rəsulovanın bu ana kimi programına həyat yoldaşı Nəzrin və övladları ilə birlikdə qatılıb. Axşam az xəbər verir ki, övladlarından danışan sənətçi qızı Məryəmdən söz açıb. İndidən hamını parodiya edir. Evdə kim söz deyir, başlayır təkrarlamağa. İndidən mənim yolumu davam etdirir. Qızımda aktrisalıq var. Deyirəm özünü yığışdır, olmaz. Uşaqlar mənə ata yox, isi deyirlər, deyə İslam söyləyib. Ulduz müharibələri və Indiana Jones kimi məşhur filmlərin ulduzu Felix Silla dünyasını dəyişib. Big Az Axşamaza istinadən bildirir ki, sənətçi 84 yaşında vəfat edib. Bu haqda aktyor Jill Kerar Twitter hesabında paylaşım edib. Felix cəmi bir neçə saat əvvəl vəfat etdi. Bir insanın ölümünə sevinmək lazımdır. Əgər o vəfat edən zaman ağrılarından azad olursa, biz onun üçün hər zaman darxacayıq. Qeyd edək ki, İtalyan əsilli Amerikalı Felix yaradıcılığı 1960-cı illərdə başlayıb.